Azərbaycanda turistlərin ən çox görmək istədiyi 3000-ə yaxın yaşı olan şəhər. Əhalisi 200 min nəfərdən çox olan bu şəhəri hamı çox istəyir. Danışığı, ləhcəsi, insanları, mətbəxi ilə dünyada belə tanınır. Ən savadlı bölgələrimizdən biridir. Söhbət hansı bölgəmizdən gedir? Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Ha indi sən can oyayım, nətər söz, həblə-həblə işlər kimi şirin sözlərlə gündəmə gələn, gülməli lətifələri ilə dünyada tanınan, paxlavası, tel halvası ilə məşhur olan, Şiş çayının daşması ilə demək olar ki, yox olan, sonradan bərpa olunan Azərbaycanın qədim şəhəri Şəki. Yerin Qulaq YouTube kanalı olaraq Şəki və şəkillər haqqında ən maraqlı 33 faktı təqdim edirik. Şəki Azərbaycanın ən qədim şəhərlərindən biridir. Ölkənin şimal-qərbində yerləşir. Orta əsrlərə aid mənbələrdə onun adı Şaki, Şəka, Şakki və sair kimi adlandırılıb. Şəki şəhəri uzun müddət Nuxa da adlanıb. Şəki adı eramızdan əvvəl 7-ci əsrdə Qara dənizin şimal sahillərində Dərbənd keçidi vasitəsilə Cənubi Qafqaza, oradan da Kiçik Asiyaya hərəkət edən Sak tayfalarının adı ilə bağlıdır. Onlar Cənubi Qafqazda ən yaxşı torpaqları tutaraq bu yerlərə Sakasena adını verdilər. Sakların məskunlaşdığı ərazilərdən biri də Şəki idi. 1743-cü ildə yaranmış Şəki xanlığı Azərbaycan xanlıqları içərisində ən güclü feodal dövləti idi. 1772-ci ildə Şiş çayının daşması nəticəsində qədim Şəki şəhəri demək olar ki, tamamilə məhv olmuş, şəhər əhalisinin bir qismi tələfata uğramış, bir qismi başqa yerlərə köçüb getmiş, bir qismi isə indiki şəhərin yerləşdiyi ərazidə məskən salmışdı. Qala ətrafı, ticarət və sənaye müəssisələri olan hissə şəhərin mərkəzi hesab olunur. Şəhər ətrafı hissələri Yuxarı Baş, Gəncəli Başı və Nuxa qışlaq hesab edilirdi. Yuxarı Baş hələ 18-ci əsrin sonu, 19-cu əsrin əvvəllərində qaladan şərqə doğru salınmışdı. 1930-cu ildə Azərbaycan SSR-nin inzibati ərazi bölgüsünə dəyişiklik edildi və Nuxa rayonu təşkil edildi. 1963-cü il yanvar ayının 4-də Nuxa rayonu ləğv edilərək ərazisi Vartaşen rayonuna verildi. Respublika tabeçiliyində Nuxa şəhəri yaradıldı. 1965-ci ildə yenidən müstəqil Nuxa rayonu təşkil edildi. 1968-ci ildən ərazi Şəki şəhəri adlanmağa başladı. Şəki şəhəri Azərbaycan tarixində mühüm yer tutur. Şəhərdə 18-ci əsrə aid Şəki xanlarının evi, qala divarları, Gileyli məscidinin minarəsi, 18-19-cu əsrlərə aid aşağı karvansaray, yuxarı karvansaray, 19-cu əsrdən qalan Ağvanlar hamamı var. Rayonda 6-cı əsrə aid Cavur qalası, orta əsrlərə aid Qudula qala yeri, Aydın bulaqda Ağca qala qülləsi, Kiş kəndi yaxınlığında orta əsrlərə aid Kiş məbədi, 15-ci əsrdən qalan Gələrsən gölərsən qalası qorunur. Ha indi səni canoyim, nətər söz, həblə-həblə işlər və sair bu kimi sözlər şəkillilərin gündəlik işlətdikləri kəlmələrdəndir. Sadəliyi, şirinliyi ilə seçilən Şəki ləhcəsi həm də melodikliyi ilə sanki həzin, mehriban bir danışıq dili ərsəyə gətirir. İlk dəfə tanış olduğunuz insan sizinlə eyni danışa bilər ki, sanki illərdir sizi tanıyır və çox sevir. Əslində isə burada ləhcənin böyük rolu var. Nəqliyyat kodu 55-dir. 10-cu əsrin ikinci yarısında İbn Haqvəl tərəfindən tərtib olunmuş bir xəritədə Şəki şəhəri də göstərilir. Şəki eyni zamanda yetişdirdiyi dəyərli insanlarla da məşhurdur. Məşhur şəxsiyyətlər arasında Mirzə Fətəli Axundzadəni, Bəxtiyar Vahabzadəni, Əhmədi Cəbrayılovu, Emin Sabitoğlunu, Şəfiqə xanım Axundovanı göstərmək olar. Rayonda Zəyzid məbədi, Kiş kilsəsi, Aydınbulaq qülləsi və sair abidələr var. Şəkini Azərbaycanın digər rayonları ilə inkişaf etmiş nəqliyyat şəbəkəsi, dəmir yolu və avtomobil yolları birləşdirir. Şəkidən Bakı şəhərinədək olan məsafə 305 kilometrdir. Şəki özünün çox zəngin mətbəxi, ilk növbədə Şəki pitisi, Şəki halvası, dumdum halvası, bamiyəsi, qırma badamı, Şəki paxlavası və şirniyyatları ilə məşhurdur. Həmçinin döyməci, sürfüllüsü, ballı badısı, Şəki oyması yerlilər arasında olma kimi tanınır. Qırma badamı, tel halva, düyü halvası, tutlu südlü pulov, güzəli plovu, cığırtmalı plovu, sousu, gülabı, alvası, alalı qutabı ilə də tanınır.
Şəki şəhərində Azərbaycan Pedaqoji Universitetinin Şəki filialı, Şəki şəhər Kimya Biologiya təmayüllü lisey, Şəki şəhər Fizika Riyaziyyat və Humanitar təmayüllü lisey, Şəki Dövlət Regional Kolleci, Şəki Tibb Kolleci, Şəki Dövlət Peşə Təhsili Mərkəzi fəaliyyət göstərir. Şəki dünyanın 10 şəhəri ilə qardaş şəhərdir. Bir çox məşhur film Şəkidə çəkilib. Babamın babasının babası filmi xüsusilə diqqət çəkir. Şəki deyəndə ilk yada düşən məsələlərdən biri də lətifələrdir. Rayon Böyük Qafqazın cənub yamacında yerləşir. Mərkəzi Şəki şəhəridir. Şəki şimal-şərqdə Dağıstanla həmsərhəddir. Yevlax-Balakən dəmir yol və avtomobil yolları Şəkinin ərazisindən keçir. Dəniz səviyyəsindən 500-850 metr hündürlükdə yerləşir. Baş Qafqaz silsiləsinin qarlı zirvələrinin yüksəkliyi bəzi yerlərdə 3000-3500 metrə qədər çatır. Dağlarda Yura, Təbaşir, dağ ətəklərində neogeh və antropogen köküntüləri yayılıb. Şəki Azərbaycanın şimal-qərbində, Böyük Qafqaz dağlarının cənub yamacında dəniz səviyyəsinin 632 metr yüksəklikdə yerləşir. Bol su ehtiyatı, normal rütubət balansı, məhsuldar torpaqları, zəngin meşə örtüyünə malikdir. Meşələrdə palıd, fıstıq, qoz ağacları üstünlük təşkil edir. Heyvanat aləmi zəngindir. Füsunkar təbiəti, nadir tarix, memarlıq abidələri, inkişaf etmiş sənətkarlıq, zəngin tarixi mədəni irsin qorunması nəticəsində Şəki Azərbaycanın mühüm turizm regionuna çevrilir. Şəkinin təbiəti çox rəngarəngdir. Burada çoxlu heyvan və bitki növləri mövcuddur. Sel hadisəsi daha tez-tez müşahidə edilir. Yatağı şəhərin qərb hissəsində də yaxın olan Kiş çayı hövzəsi dünyanın ən güclü sel gedən yerlərindən biri sayılır. Quru çay adlanan yerdə Kiş çayının gətirmə konusuna uzun illər boyu dağlardan qum, daş, palçıq toplanmış olduğundan onun mərkəzi hissəsi şəhərin Dodu məhəlləsinə nisbətən hündürdür. Şəhərin əsas çayları Kiş və Qurcana çaylarıdır. Kiş əyri çayın sağ qolu olub uzunluğu 33 km, hövzəsinin sahəsi 265 kvadrat kilometrdir. Baş Qafqaz silsiləsinin cənub yamacından 2900 metr yüksəklikdən başlayır. Zaqafqaziyanın ən selli çaylarından biridir. Yuxarı axında Damarçın adlanır. Rayonda bir şəhər, 2 şəhər tipli qəsəbə və 68 kənd var. Şəki rayonunun əhalisi 184.172 nəfərdir. Onlardan 68.360 nəfəri şəhər, 115.812 nəfəri kənd ərazisində yaşayır. Ərazisi isə 2.43 min kvadrat kilometrdir. Əhalinin 49,8%-ni kişilər, 50,2%-ni qadınlar təşkil edir. 37% şəhərdə, 63% isə kənddə yaşayır. Rayon əhalisinin 95,52%-ni Azərbaycanlılar, 4,16%-ni ləzgilər, türklər, ruslar, kürdlər, avarlar, tatarlar, ukraynalılar, gürcülər və digər millətlərdən olanlar təşkil edir. Qeyd edək ki, təqdim etdiyimiz statistika son illərdə dəyişilə bilər. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.